Bu da Qaragünəy kənd məktəbi. Məktəbi tikən kişilər Allah rəhmətə gedənlərinin yerin behişt eləsin. Allah rəhmət eləsin məktəbi tikən kişilərə. Məkanları cənnət olsun. Məkanları cənnət olsun. Məktəbi tikən kişilərin. Gel məktəb. Bax. Gel məktəb. Ermənilərin Allah ittifaqını dağıtsın. Ermənilər məktəbi bu vəziyyətə qoy. İndi görüm, içinə yenmək istəyirəm, bir iki otağına baxaq. Oxuduğum məktəb. Məktəb. Məktəb, gözəl parta, payda da vay. Parta qırıqlanıb harada qalıb, ya? Ay dədəm, vay. Ay dədəm, vay. Görün burada nə qalıb. Otaqların üçün bir-bir baxıram ki. Məktəb. Bir-bir hamısını gəzdik, gördük. Bax, mən belə istəyirdim. Yuxarıdan. Bu da partanın biri. Bu da partanın biri. Bu da bax, mən partanın biri. Stoysunuz taxtası qırılıb, raması qalıb. Məktəbin içindən fındıq ağacı çıxıb. Həmərsin ağacı çıxıb. Bax, bu. Axırıncı sinifdir. O qabaqları çəkə bilmədi. Arxadan çəkildi. Şüphürlərini qırxıb. Hamısı köçdülər bura. Bu da müəllimlər otağı. Bu da müəllimlər otağıdır. Bu da müəllimlər otağıdır. Bura. Ermənilər dağıdı püskünə qoyur. Bu da müəllimlər otağıdır. Orta koridordur. Bu da müəllimlər otağıdır. Orta koridordur. Orta koridordur. Sağ sol siniflərdir. Bax, bu müəllimlər otağıdır. Buradan da girdim. İçəri koridorla getmək olmaz. İçəridə həmərsin var. Girdim müəllimlər otağına. Ay Əli, burada özümüz o qədər qiymət yazmışıq. Ay Əli, haradasan, gəl. Allah Musa müəllimə rəhmət eləsin. Əlvənd əmiyə rəhmət eləsin. Yunus əmiyə rəhmət eləsin. Qağama rəhmət eləsin. Vəl əmiyə rəhmət eləsin. Mamet əmiyə rəhmət eləsin. İsmət əmiyə rəhmət eləsin. Bu məktəbin tikisində zəhmət olanların hər birini Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Adlarını çəkə bilmədiklərimdə məni zürü saysınlar. Sıxıntıdayım. Əz qara günəylilər. Bu da belə. İndi elə belə bir əl üstü İlham günündə məhləsini əl gəzdirim. Çıxıram yuxarı təhviyə. Bu da Yunus Əmin Nevidir. Allah rəhmət eləsin. Yunus Əmin Nevidir bu da. Bu da Yunus Əmin Nevidir. Baxşeyşin evidir.
Kahmar Əmgin'in evidir. Yunus Əmin'in evidir bu da. Allah rəhmət eləsin. Övladlarına Allah burada köçüb yaşamağı nəsib eləsin. Nəvələrinə. O da Yunus Əmin'in damıdır. O da damdır.